Xaçmaz rayonunun Ləcət kəndində körpələr evi uşaq bağçası əsaslı təmirdən sonra istifadəyə verilib. Təmir layihəsi Azərbaycan və Amerika Birləşmiş Ştatları hökumətləri tərəfindən birgə maliyyələşib və Sosial-İqtisadi İnkişaf Fəaliyyəti adlı proqram çərçivəsində Şərq-Qərb İdarəetmə İnstitutu tərəfindən icra olunub. Mərasimdə ABŞ-ın Azərbaycandakı səfiri Robert Sekutanın həyat yoldaşı Anna Sekuta, ABŞ Beynəlxalq İnkişaf Agentliyinin, İqtisadiyyat Nazirliyinin, Yerli icra hakimiyyəti və bələdiyyələrin nümayəndələri iştirak edib. Bildirilib ki, 1955-ci ildə inşa edilən uşaq bağçası ilk dəfədir ki, əsaslı təmir olunur. Təmir işlərində icma üzvləri yaxından iştirak edib. Binanın davamlı su təminatı üçün 3 tonluq su çəni quraşdırılıb. Yeni təmirdən çıxan bağça 30-dan çox uşağı isti, təhlükəsiz və sağlam tədris mühiti ilə təmin edəcək. Gültəkin Əliyeva, Binəli Tosayev, Dünya TV.